Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Gəncə şəhəri Tağı Arani küçəsində az yaşlının köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal Fövqəladə Hallar Nazirliyinin Gəncə regional mərkəzinin xilas ediciləri əraziyə cəlb olunub. Əməliyyat şəraitinə uyğun olaraq xilas edicilər tərəfindən xüsusi xilas etmə vasitələrinin köməyi ilə həyata keçirilmiş xilas etmə tədbirləri nəticəsində ayağı yaşayış binasının divarı ilə metal boru arasında sıxılıb qalan 2015-ci il təvəllüdlü azyaşlı xilas edilib.